Heydər Əliyev adına Ali Hərbi Məktəbin əsas fəaliyyəti, məqsədi Azərbaycan ordusu üçün peşəkar, liderlik, idarə etmə qabiliyyətinə malik olan zabit kadrlarının yetişdirilməsidir. Bunu Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinin rəisi General Mayor Füzuli Salahov deyib. Onun sözlərinə görə hərbi məktəbdə 21 kafedra və 4 fakültə var. Bu kafedra və fakültələrdə 23 ixtisas üzrə zabitlər hazırlanır. Onların əsas ixtisası xüsusi təyinatlı texnika sistemlər üzrə mühəndis bakalavr səviyyəsində ali təhsil verilir. Lakin 2020-2021-ci tədris ilində artıq məktəbə qəbul olunan kursantlar, yəni birinci kursun kursantları yeni ixtisasların təsminatına görə 10 ixtisas üzrə təhsil alacaqlar. Və sözsüz ki, bununla əlaqədar məktəbdə böyük işlər görülüb, proqramlar dəyişdirilib, proqramların tərkibi dəyişdirilib və şəxsi kursantlarımız artıq 10 ixtisas üzrə öz təhsilini alırlar və elmə yönəlirlər. General Mayor qeyd edib ki, Ali Hərbi Məktəbin 2-ci Vətən Müharibəsində 600-dən çox hərbi qulluqçusu iştirak edib. Həm müəllim heyəti, həm komandir heyəti və bununla bərabər 4-cü kursda keçən 326 nəfər kursantımız da kiçik leytinant rütbəsi alaraq həmin döyüşlərdə fəal iştirak ediblər. Onlar həmin döyüşlərdə taun komandiri, bölük komandirinin müavini vəzifələrində döyüşlərdə iştirak ediblər, igidlik qəhrəmanlığı göstəriblər. Bizim bu döyüşlərdə kursantlardan 5 şəhidimiz var, zabit heyətindən 5 şəhidimiz var, cəmi 10 şəhidimiz var. 23-dən çox hərbi qulluqçumuz kursantlar, kiçik leytinantlar daxil olmaqla müxtəlif xəsarətlər alıblar, yaralar alıblar və bu yaraların müalicələri davam edir. Bizim pilot hərbi qulluqçumuz Polkovnik Nurdələriyev Vətən müharibəsi qəhrəman adına layiq görülüb. Füzuli Salahov vurğulayıb ki, hərbi məktəbdə Azərbaycanlı kursantlarla yanaşı xarici vətəndaşlığı olan zabitlər də təhsil alır. Qırğızistandan, Tacikistandan və Əfqanistandan da gənclər burada təhsil alır, bu zabit peşəsinə gələnirlər və mən qeyd edim ki, ildən keçdikcə hər il digər dövlətlərdən müraciətlər olur və rəhbərlik həmin müraciətlərə baxaraq o kursantların burada təhsil alma məsələsini müzakirə edirlər. General Mayor bildirib ki, bu da məktəbin potensialının, təhsil ocağındakı mövcud şəraitin yaxşı olmasının göstəricisidir.